balıq qulağından bir-birindən gözəl sənət əsərləri yaradır. Deyir ki, düşüncələrini həyat verdiyi əsərlərdə canlandırmağa çalışır. Arzusu isə sənətini daha da inkişaf etdirmək və hamıya tanıtmaqdır. Elvin Ramazanovu yaxından tanıyaq. İlk növbədə səbir və dözüm tələb edən bu işi Elvin Ramazanov sevə-sevə görür. Uşaqlıqdan rəsim çəkməyə olan həvəsi ona dolğun əsərlər yaratmağa kömək edir. Əsasən balıq qulağı, ip, muncuq, zər, rəngli saplardan istifadə edən sənətkar deyir ki, daha çox gecələri işləməyi sevir. Sənətə ardısa 3-4 ildə başlayıram, başlamışam, işləyirəm yəni, həm zövq alıram, həm beynim dincəlir. Evdəkilər balıq qulağı gətirmişlər bir kovur, elə xırda-xırda başlanıb bir gül yığa, iki gül yığa, üç gül yığa böyütdüm. Forma yığdım, gətdim. Sonra keçdim, iplərdən yığdım, başladım iplərdən bir forma alındırmağa. Sonra muncuqlardan başladım adlar yazmağa. Güllər aldım, süni güllərdən adlar yazıb, qıraqlarına forma verib yığmağa. Ayrıca emalatxanası olmasa da həvəsdən düşmür. Hər əl işini böyük diqqət və sevgi ilə ərsəyə gətirir. İşləndə sərgər işləmək lazım ki, forma alındıra biləsən. Birincidən yığıram, qoyuram 2-3 dəfə alındırmaq üçün formanı. Forma alındandan sonra başlayıram bir-bir kleylə yapışdırıb, həmən formaya gətirməyə. Xırda-xırda, yəni incə-incə bir işləmə lazım. Ölçüsündən, incəliyindən və detalların sayının aslı olaraq bir əsəri hazırlamaq 7 günədək vaxt aparır. Hacı Ömər İsayev, Səadət Ayaz qızı İlkin Mirzəyev, Pərvin Əskərli, ATV Xəbər, Zaqatala.